кемеді. Қонақлар артық еғішіп ресторана. Амы келіп бәйбе келін еқті ама. Лифтта қалыплар, зән құрдым онлара. Инді нене, не дие қонақлара. Ала мәнді білім ала. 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 İndi o pro ayarlarını göstərəcəm sizlərə. Bir də ilk öncə skinlərimi soruşmuşdunuz məndən. Buradan 250-də iş var. Göstərəm sizlərə. Sonra Arofiyyatda XD 45-də Arofiyyat var. MP5-də bir dənə Arofiyyat var. Bir dənə də hansı yox? Hə, Duton var. Sonra SA 58-də Lotus var təkcə. Bir də Avuqda da Hotpink var təkcə. Yəni bunlardır. İndi sizlərə ayarlarımı göstərəcəm. İlk öncə bunları göstərək. Buradan bağlantı bu bəzən kəsilə bilir. Ləqdən dolayı. Pingim azdır biraz. Çoxdur biraz. Hassasiyyətimiz burada hassasiyyət X4.20 olmalıdır. Hassasiyyət Y170-180 arası. Hassasiyyət hızı 10 və 15 arası olsun ki, yəni qəşəng tez hərəkət etmək olsun. Hədəf yardımdan 90 və 80 arasıdır. Bıçağı otomatik geçiş açıqdır, otomatik silah değiştirme açıqdır. Dinamit nişanla bağlanacağım, istəsə açabilirsiniz. Nişan büyüklüyü 30-40 arası olsun. Yəni tam 30 ilə tam 40 olmasın, ancaq olanın arasından bir rəqəm seçsin. Mən 33 açıqdır, 35 ola bilər. Yəni öz istəyinizə görədir. Boş üstü göstərgesini göstərək heç. Kontrol opasitesini göstərək 90'dır, məndə 90%. Y-eksisini mən bağlamışam, küfür filtresidir falandır, bunlar bizdə deyil. Kontrol, buradan dinamik hareket var, bunu açın. Dostlar, bu müddə qaçmalısınız. Bu kuma düzeyini görəyə baxarım, önə izlədim. Atlama burada aşağıdadır, hoppanma aşağıdadır, əyirmə burada tam vurmağın üstündə. Silah cüllə dəyişdirməklə sınav nişan almaq alt üstü. Bunları iptal edək, çünki mən elə düzəlmişəm. Grafiklərimiz özəldir, ekran dərəcəsi 100, detay səviyyəsi ən yüksək, ən yüksək, ən yüksək. Kənar doksu yox, 2x eləyə bilərsiniz, ancaq yox ən yaxşısıdır dostlar. Animasyon kalitesi yüksək, mən eləmişəm, yüksəkdən biraz daha yuxarı olsaydı, mən onu seçərdim. İşləmcilər, eklentilər, çevrəsəl eklentilər hamısı açıqdır. İptal edək. Ses də ki, buradan tüm səslər falan. Mən yəni oyunda 80-90 arası seçirəm, çünki yəni, qulaqcıqla qulağınız patlaya bilər, yəni çox pis, yəni çox səsi var. Yəni oyunun səsi mükəmməl səviyyədədir. belə idi, istəsəz bir oyun daha oynayaq. Görək necə oynayacaq. Bu oyunu da sizlər üçün oynayıram dostlar. Səsini biraz qısaq. Kalaşnikov götürdüm. İndi oynamağımı görəcəksiniz. Dostlar, mən burada kəsirəm. Yəni səsini alacağam, maxını qoyacağam, elə oynayacağam. İçərisində 5 adam öldürdüm. 1-2 dəqiqə içərisində 5 adam öldürdüm dostlar. Nəsə dostlar, bugünlük bu qədər. Özünüzə yaxşı baxın.